Satış rekoru qıran S50 modelimiz yenə bir müştərimizə gedir. Öncəsində açıb sizin istəyinizə uyğun yoxlayırıq ki, bu xanım da yoxlamamızı istədi. Niyə çox satılır? Universal qələmi və kompüterdən klaviş dəsti olan yeganə münasib qiyməti olan tabletdir ki, nağd alışda Ubstore-da ekstra endirimdədir. İndi mən sizə bunun daxilində nələr var onları göstərəcəm. İlk öncə belə bir səliqəli qablaşmada antiudarı gəlir. Hansı ki ekranı qorumaq üçün vura bilirsiniz. Üzərində həm də öz kabrosu ilə gəlir. Belə bir mexli kabrosu var və özü isə demək olar 11 inç ekrana, 8 plus 8 rama və 256 real yaddaşa malikdir. Və işləməsi tamamilə donmasız olduğu üçün müştərilərimiz bu modelimizi çox bəyənirlər. Pastavkalı belə bir kabrosu ilə yanaşı, burada gördüyünüz kompüterdən dəsti də bu qablaşmaya daxildir. Hansı ki bu dəst Bluetooth-la deyil, çipləri ilə qoşulur. Onu da sizə göstərəcəm qoşulmasını və Honor modellərdə, iPad modellərdə olduğu kimi, yəni heç bir Bluetooth-a ehtiyac olmur və tabletdən şarj olur. Görünüşü də çox səliqəlidir ki, istədiyiniz zaman bununla istifadə edə bilirsiniz. İstədiyiniz zaman da digər öz kabrosu ilə də istifadə edə biləcəyiniz modeldir. Burada gördüyünüz kimi çipləri var və tableti bu hissəyə qoyursunuz. Arxası isə pastavkalıdır. Və bununla yanaşı ən sevilən üstünlüyü də üzərində universal qələmin olmasıdır. Gördüyünüz kimi sivri uclu və simsiz işləyən, zaretka ilə işləyən belə bir universal qələmi, adaptörü, digər şeyləri qablaşmada mövcuddur. İndi mən sizə tableti göstərim ki, bu kabrosu ilə istifadə etdikdə qələm yeri də var bu arada. Onu istifadə edirsiniz. Yox, əgər istəsəz ki, ümumi kompüter kimi işlədəsiniz. Məsələn, ofis üçün də bu model çox alınır, Excel-də istifadə üçün və s. O halda bunu çıxarırsınız. Qeyd edim ki, məhsulumuzun rəsmi zəmanəti var. 35 ay kimi kredit imkanınız var. Bu məhsulu bu şəkildə çıxardıqda məhsulumuzun da bu hissəsində çip var. Və düzdür, mən indi bunu yandırmamışam. Sadəcə sizə görüntüsünü göstərəcəm ki, bu çip bura yerləşir, buradakı çipin üzərinə. Və bu şəkildə kompüterə dönüşür və burada sensor da var. Çoxunuz mouse soruşursunuz. Kompüter kimi sensorladır deyə, touchpadlədir deyə, yəni əlavə mouse ehtiyac yoxdur. Amma yenə də istəsəz əlavə mouse da alıb Bluetooth-la qoşmanız mümkündür bu modelimizə. Çox rahat bir modeldir. Əldə daşınması da, məsələn, istifadə etdikdən sonra bu şəkildə yığırsınız və özünüz də rahat şəkildə daşıyırsınız. Nağd çox münasibdir, amma yenə də uyğun olmasa onlayn kreditimiz var. Mağazaya gəlmədən də 35 ay kimi kreditimizdən yararlana bilərsiniz. Qeyd edim ki, mağazamızda düz 28 molla yanaşıdır. Mağazaya yaxınlaşıb da digər məhsullarımızla tanış ola bilərsiniz. Münasib bir şey axtaranlar isə düşünmədən S50 modelini ala bilər.